Türkiye'nin Tekirdağ vilayetinin Çorlu bölgesinde saxta içkidən zəhərlənərək həyatını itirən şəxslərin sayı 6-ya çatıb. Daha 13 nəfərin isə xəstəxanada müalicəsi davam edir. Türkiye kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, zəhərlənmə ilk olaraq 24 iyun cümə axşamı Pakistan vətəndaşında qeydə alınıb və onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı polis əməkdaşları saxta içki satışında şübhəli bilinən 2 nəfəri həbs edib. 3 nəfərin isə sorğusu davam edir.